ABŞ İran'a qarşı. Üçüncü Dünya Müharibəsi. Son xəbər Az'ın məlumatına görə Bari Kunikli FEC'nin prezidenti David Feldman bu devizlə 2020-ci ildə əlcəksiz boks yarışı keçirmək niyyətindədir. Döyüşün əsas siması İranlı bodybuilder ağır çəkili atlet Cəccad Qərifdir. O İranlı halk kimi məşhurlaşıb. 27 yaşlı Qərifi bu günə qədər boks və MMA döyüşlərində iştirak etməyib. Eyni zamanda ağır atletika, powerlifting və bodybuildingdə də elə də böyük uğurlu yoxdur. Amma onun xarici görünüşü dəhşətlidir. Qəribin boyu 1,86 santimetr, çəkisi isə 170 kiloqramdır. Onun bədəni iri əzələlərdən ibarətdir. Onun rəqibinin kim olacağı barədə məlumat yoxdur. Amma məlum olan odur ki, Qəribi ABŞ nümayəndəsi ilə gücünü sınayacaq. İranlıya qarşı 45 yaşlı UFC çempionu Tim Silvia döyüşmək istədiyini bildirib.